bizə adət deyil. Fikrin olsa getməyə Zeynəb də narahat deyil. Getmək istəyirsənsə Əbəlfəz də get. Azadsan, gedə bilərsən. Başını aşağı saldı. Sərbəsər murəclərimdə Murtəzanın qanı var. Eşqüz ilə qətrə-qətrə qanımın cəryanı var. Bacı, dərdiməndəm, dərgahuzda dərdimin dərmanı var. Xanım Zeynəbə üst tutub deyir. Zeynəb də başını aşağı salıb. Deyir, ayrıldı, çıxdı. Gəldi, qızlar dayanıb qızların arasından keçir. Çöndü bir dəfə İmam Hüseynə baxdı. Hüseyn əvvəl deyir, başından döyüş papağını açdı qoydu. Belindən qılıncın açdı qoydu. Ayaq yalın, baş açıq. Qızların arasından keçir. Çöndü İmam Hüseynə baxdı. Dedi, Hüseyn elə bilmə başqa qapıya gedirəm. Gedirəm Nəcəfə, atam Əlinin qapısına. Gedirəm deyəm, ağam qovladı məni. Deyir, Rüqəyyə çıxdı, qoyun əmimlə özüm danışım. Gəldi, dolandı əmsinin başına. Əmi, getməyin olsa da fikr et mənə, ondan sonra get. Bağla qollarımı, ver düşmənə, ondan sonra get. Deyir, o uşağı bastı bağrına. Dedi, qızım, mən sizi burada qoyub hara gedirəm? Kimin var hara gedim? Belə danışma, ağlama, qeyrətim məni öldürür. Aşura günü necə dözürdü Əbəlfəz Əli Əkbərin öldürülməyinə bilmirəm. Qasımın cənazəsi gələndə necə səbr elədi bilmirəm. Gəlirdi elə ədəblə dayanırdı, ağa, olar mən də gedim meydana. Ancaq bunu deyirdi, imam deyirdi, sən səbr elə. Əntə sahibu livai, sən mənim ələmdarımsan, bayrağımın, ələmmin sahibisən. Nə qədər ki sağ idi, döyüşü o idarə edirdi. Elə bilirsiniz, asan idi, Zeynəb Əli Əkbərin başının üstünə gəlmişdi. O qədər düşmənin arasında Əbəlfəz sağ idi. Hüseyn Əli Əkbərin başı üstündə idi. Əbəlfəz sağ idi, döyüşü o idarə edirdi. Elə ki, dedi, əntə sahibu livai, sən ələmmin, bayrağımın sahibisən, bayraqdarımsan, qoluna güc gəldi. Bütün vücudu oldu qolu. Hüseyn deyib, sən mənim ələmdarımsan. Bütün varlığı qoluna çevrildi. Diqqəti qoluna kəsildi. Bu qolla ələmi saxlayacam. Yezdin yanına gətirdilər qənimətləri, bir bayrağın dəstini gətirdilər. Yezid baxdı, dedi, təəccüblüdür. Dedilər, nədir təəccüblü? Dedi, buna hər yandan qılınc zərbəsi dəyib, əl yerindən başqa. Bunun sahibi nə qədər qüdrətli adam imiş. Axır qayıtdı, gəldi, gördü xeymədən səs gəlir. Əl-ətəş, əl-ətəş. Sundan yanırıq. Yandıq sundan. Gəldi qardaşına, dedi, ya Əbu Abdillah, icazə verin, gedim su gətirim. Döyüşə icazə vermirsən, icazə ver, gedim su gətirim. Dedi, get qardaş. Gəldi, qadınlarla vidalaşmadı. Çünki bilirdi, taqətləri yoxdur ondan ayrılmağa. Qızlar ona çox məhəbbəti var idi, Hüseynin qızlarının. Ona görə gəldi, tez dedi ki, su gətirməyə gedirəm. Ki, yəni qayıdacam. Elə başa düşdülər. Getdi. Mən demirəm nələr oldu. Demirəm nələr oldu. Ələmdar olmaq istədi İmam Hüseynə. İmam Hüseyn dedi, əntə sahibu livai, ələmdar olmaq istədi. Allah necə imtihan elədi? Allaha ki, aşiq oldun, gərək hər şeyi verəsən, əli boş qalasan. Əli boş qalasan, hər şeyindən keçəsən. Ələmdar olmaq istədi, vurub qolunu kəstilər. İkinci arzusu, arzularını bir-birinizə qurban verir. Arzusu budur ki, su aparsın çadırlara. Su qablarını vurdular. Su çalandı, dağıldı yerə. Axırıncısı arzusu qalıb Əbəlfəzin.
Axırıncı arzusu nədir? Hüseyni bir dəfə də görərdim. Ox atdılar, gözünə sancıldı. Allah aşiqlərini necə imtihan eləyir? Nəyi ki istəyir, alır əlindən. Haracan fədakardır. Ancaq bunu deyirəm, uca yerdən yıxılan vaxt birini görsöz əgər. Qoyar əvvəldə bu məlum idi qolları yerə. Hündür yerdən biri yerə yıxılanda görmüsünüz, qolunu verər qabağa. Olmadı qolları, üz üstündə gəldi yerə. Bilmirəm nə oldu, yanıqlı dildə qardaş səslədi. Eşitməmişdilər İmam Hüseynə qardaş deyə. Deyərdi, Seyyidi, Mövla, ağa. Amma o çətin məqamda xeymələrə döndü, dedi, qardaş, ölürəm. İmam Hüseyn gəldi, aldı onun başını dizinin üstünə. Gördü ki, o qan dolan gözlərindən yaş axır, ağlayır. Ağlamıram, peykərim qolsuz qalıb. Ağlamıram, anam oğulsuz qalıb. Ağlayıram, fəqət bu bir niskilə, mən ölürəm, qardaşım yalqız qalır. Dedi, ağa, səni ağlayıram, mən ölürəm, sən başımın üstündəsən, sən canımı tapşıranda, dünyadan köçəndə bir nəfər olmayacaq, gəlsin başımın üstünə. Əla lənətullah ələl qavmiz zalimin, la havlə və la quvvətə illa billah əl-aliyyil azim.